Ekran karşısına yaxın eləşirsiniz. Kimin evinde, kimin ocağında, kimin qapısında? Tamaşaçılara hoş geldin deyirəm. Hamınızın barızı sevib gəlirsiniz. Aşıq Mübariz'in əkiz övladlarını görəcəyik. Görüş var, sevinci sığmaz illərə. Görüş var, pərəhi bircə an çəkər. Məni yada, məni yada, salayda. Allah Teala seni bu dudumandan eski eləməsin. Ocağınız həmişə ruzulu bərəkətli olsun. Bizə baxan gözləri ağrımasın, yorulmasın. Sevincimizin arxasında hər zaman beləcə xeyirli qapılar açılsın.